Vətən müharibəsi şəhidi Rövşən Hüseynovun anım günündə Rəsulzadə qəsəbəsində yaşadığı küçəyə adı verilib. Tədbirdə şəhidin yaxınları, Müdafiə Nazirliyinin, Milli Qvardiyanın əməkdaşları, ictimaiyyət nümayəndələri iştirak edib. Sonra şəhid Rövşən Hüseynovun xatirəsi məzarı başında yad edilib. Məlumat verilib ki, qorxunun nə olduğunu bilməyən qəhrəman vətən müharibəsinin başladığı ilk gündən Cəbrayıl, Xocavənd və Füzuli istiqamətlərində gedən döyüşlərdə qəhrəmancasına vuruşub. Döyüş yolu Cəbrayılda başlayan Rövşən Hüseynov 2020-ci il oktyabrın 23-də Füzuli uğrunda döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Rövşən Hüseynov ölümündən sonra vətən uğrunda Xocavəndin və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Xaricdə təhsil alıb, həmişə Rövşənin haqqında müsbət sözlər danışıblar. Həmişə Rövşənin şəkili şərəf lövhəsində olub. Dün Azərbaycan tanıdı mənim balamı. Mən Rövşənlə həmişə fəxr eləmişəm. Yenə də fəxr eləyirəm.